Salam əziz izləyicilərimiz. Bozcaadada Ayan Plazadan 700-800 metr məsafədə belə bir torpaq, 4 sot torpağımız satışa çıxdı. 4 sot torpağımızın içində 4 maşın çaydaşı, torpağın daxilində görünür ki, 4 maşın çaydaşı, 3000-ə yaxın da, təqribi 3000-ə yaxın da kubikimiz var. 4 sot torpağımızın əlavə qaz xətti görünürsə yaxınından keçir, internet yaxınlığından keçir. Bir də torpağımıza buralarda artizan suyu var. Artizan suyu da çəkilibdir. Burada hal-hazırda göründüyü şilantda göstərim burada. Və torpağımız da marşrut xəttindən elə bir məsafəsi yoxdur. Təqribi bir 200 metr marşrut xəttindən 200 metr məsafədədir. İstəyən olsa profildə bir nömrəmiz var, əlaqə saxlayın bizi bizdən. Qiyməti də torpağımızın qiymətində inşallah əlaqə saxlayarsınız. Biz də sahibi ilə tam dəqiqləşdirib sizlərə deyərik.